Ağdam rayonunda iki nəfərin mübahisəsi qanla bitdi. Aşağı Yüzbaşı kəndində düşən mübahisədə 31 yaşlı Orxan Bəhluloğlu Məmmədov güllələndi. Rayonun aşağı Yüzbaşlı kəndində 31 yaşlı Orxan Bəhluloğlu Məmmədov güllələnib. Məlum olub ki, Orxan Məmmədov ölən atasına borclu olan Yüzbaşlı kənd sakini Cəbrayil İsmayılovdan pulu ödəməsini istəyib. Bu zaman onların arasında mübahisə yaranıb. Nəticədə Cəbrayil İsmayılov odlu silahdan atəş açaraq Orxan Məmmədovu yaralayıb. Yaralı Ağdam Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Hazırda həkimlər onun həyatını xilas etməyə çalışır. İlkin məlumata görə Cəbrayil İsmayılovun Orxan Məmmədovun bir neçə il əvvəl ölən atası Bəhlul Məmmədova 60.000 manat borcu olub. Ağdam rayon prokurorluğundan hər günə verilən məlumata görə, rayon ərazisində Orxan Məmmədovun odlu silahdan açılan atəş nəticəsində xəsarət alması faktı ilə bağlı dərhal hadisə yerinə polis və prokurorluq əməkdaşlarının iştirakı ilə baxış keçirdi. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. İlkin istintaqla 63 yaşlı Cəbrayil İsmayılovun 31 yaşlı Orxan Məmmədova lüləsi kəsilmiş ov tüfəngindən 2 dəfə atəş açmaqla xəsarət yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Cəbrayil İsmayılov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda iş üzrə təxirə salınmaz istintaq əməliyyat tədbirləri davam etdirilir. Hürü Əliyeva, Emin Babayev, Şamad Gözəl, Ağdam.